Hoşçakalın siz Anjelə xanım. Çox sağ olun. Və hörmətli dostlar, bizim Naftalan şəhərindən Xəyyəm kişinin görüşünə Anjelə xanım gəlibdi. Şəxsən bu kişinin görüşünə gəlmişəm. Mən bu kişinin fanatıyam. Həqiqi mənada. Allah buna uzun ömür, can sağlığı versin Elşən. Allah səni də bax belə uca-uca dağlara qaldırsın. Allah sizdən razı olsun. Əziyyət çəkmisiniz, gəlmisiniz. Heç bir əziyyəti yoxdur. Biz Azərbaycan millətiyik. Biz gəlib hər dəqiqə bu kişinin. Allah var etsin sizləri. Borcumuzdur. Sağ olun, sağ olun. Buyurun gəlin, buyurun xanım, buyurun. Allah sizin kimi vətənpərvər insanları bu elə boğubiyə çox görməsin. Yaxşı ki varsınız. Sağ olun. Buyurun əyləşin. Sağ olun. Çox sağ olun. Buyurun əyləşin. Sağ olun, dadım. Sağ olun. İşimizə görsən də xanım necə gedir. Maşallah, maşallah. Görsən bizim Azərbaycan xalqımız, bizim millətimiz, bizim cəmaatımız nə mehriban, bir-birinə dəstək, arxada ayaq duran cəmaatımız var. Allah millətimizi sağ eləsin. Görsən, er gücü, ser gücü. Bəli, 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 el olmalıdır, nə? Əyləşin, xanım, əyləşin. Gedirəm, gedirəm, rahat təzəsin, gətirəm. Sizlə belə. Hər şey gətirəcəm. Mən həmişə arzun içində olmuşam ki, bircə dəfə bu kişi ilə mən qavaq qarşı oturam. Mən Allah canım, hər sinə mələsin. Sağ olun, sağ olun, boy, sağ olun. Qoşum, sizin üçün xoşbəsirlikdə Xəyyəm kişi ilə canlı oturup söhbət etmək. Bu kişi ilə danışmam bana hər şeydir. Bazı mənim o şeydir, maşınım o yaxtaların yanında eşinədir. Ona şübhə yox. O görək, bu motoru düzəlsin, özüm demişim, gəlim özüm şoförlüyünü eləyəcəm. Amma xanım, bu kişidən bir dənə xahiş edirəm də, bax, mən bir elə deyirəm, mənim sözümə baxmır. Bir dənə bundan baxsan xahiş edirəm ki, mənə yalanla sənəl olurum, da ölürəm, dözə bilmirəm. Hə, yox da indi o da o temas, da indi o form olmaz. Yox, mən sən ölürəm. İnan var qalmış. Yox, deyirəm, mən hava məsələ sən öldürmüşəm. Deyirəm, sonra sən öl demirəm. Canım üçü deyirəm, sən öl deyirəm. Qoyum, bax, Molla Əhliman yanına getmişəm. Molla Əhliman kitab açdım ona. Deyir, sənin bədəndə 150 minlərə yalandan sən öl var. Amma çıxardacaq, özü çıxardacaq. Amma bir şey yox. Mənim sən ölüm alqışlayıb, başına xarab. Alqışlayıb, elə bil ki, sən min adam birdən alqışlayıb. Mən hər adama sən öl qurmur ama, mən istədiyim adama sən öl qurmur, bax, canım üçü. Gördün mü? Başa düşdüm, başa düşdüm. Deyəsən, Naftalanda da Xəyyəm kişinin fanatı çoxdur. Bəli, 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 bəli. Ən əsas fanatı birinci mənəm. İndən belə də onu hamıya tanıtdırmalıyam. Özə hamı Naftalanda bu qapıya gəlməlidir. Allah qoysa. Allah qoysa. Naftalandan hamı bu qapıya gəlməlidir. İranlarda bizim uşaqlar Rusiyyətdən gələyətdilər. İnşallah. Yəni, bugün hamısına demişəm ki, mən gedirəm Bərdiyə. Demişəm, baxırlar da. Onlar əvvələr YouTube-da bu kişiyə baxırlar. Bilirlər ki, bugün də gedirəm mən ona. Ona görə biz buyurdan rahat olsun. Xəyyəm kişiyə nə lazım deyilmiş. Bəh, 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 var olun, var olun. Nə lazım deyilmiş. İnsanın rəyin dağa döndərsiz. Sizin bax, o kəlməniz. Nə lazım deyilmiş. İnsanı... Mən öz adımla deyirəm. İndi o başqası bəlkə gəlib elə-belə görüşüb gedə gəpirəm. Amma yəqin ki, mən tırqa olacaq. Allah qışsa. Allah qışsa. Amma elə-belə də inanmıram ki, kimsə gələ. Gələcək, sağ olsun. Bax, hamımdan razıyam, hamımızdan. Allah Azərbaycan xalqımıza verir. Əlbəttə ki. Görsən, Azərbaycan sözü uzun sözdür. Bəli. O nə deməkdir? Yəni, Azərbaycan. Bəli, biz birik. Bəli, bəli, bəli. Görsən, bəlkə də ölkələr içində ən böyük uzun hərfli ölkə bizim ölkəmizin adıdır. Ona görə ki, onun da bir mənası var. Yəni, biz çoxuq, birik. Allah bu kişiyə can sağlasın. Amin, inşallah. Bax, bu evində sağ-salamat otursun. Belə, mən də arzum olsun ki, gələk, bax, oturaq, dur burada bir qəşək yeşəyək, bəyimi istəyəm ki, bu evin tikilişində, açılışında, bax, belə hər bir şeyində payımızla gələk. Allah razı olsun, Allah sizin kimi insanlara bu elə obiyə çox görməsin. Sağ olun, Allah sizə də can sağlığı versin. Sağ olun, xanım, çox sağ olun. Dünyalar qədər razı qaldım sizdən. Siz mənə zəng vurdunuz bir həftə əvvəl. Hə, mən bir həftə qabaq sizə gələcəm. Hə, dediniz, inşallah gələcəm. Hə, olsun, biraz işimlə əlaqədar qaldım. Dedim, opuskaya çıxan kimi mən gedirəm. Allah razı olsun. Çıxan kimi gəlmişim. Mən getməliyəm o kişiyə. Özüm də naftalananam. Çox gözəl. Hə, özüm də işləyirəm. Yəni, Allaha şükür. Yəni, pis deyirik. Allah həmişə yaxşı eləsin. Qat-qat yaxşı eləsin. Sağ ol. Ay, Yusuf, gəl, gələ deyirsən də saat 1-də işimizəm. Saat 1-də işimizəm. Bu 3-də 4-də içim. Deyib, deyib, 1-də işimizəm.
Oldu xanım, çox sağ olun. Sağ olun qardaş, sağ Allah razı olsun. Olun, dünyalar qədər sizdən razı qaldım. Çox sağ olun. Allah Taala sizə də uzun ömür, can sağlığı. Sağ olun. Siz bu işləri aparırsınız. Sağ olun. Allah var etsin. İşin təşkilatçılığını eləmək təmiz ayrı işdir. Sağ olun, qadağınız alın. Hə. Oldu. Sağ olun, qardaş. Sağ olun. Hə dostlar, salam əleyküm. Hər vaxtınız xeyir olsun. Bayam işiniz nədir işlər? Sağ ol baba. İş gedir də. Gedir də, yavaş yavaş gedir. Yaxşıdır. Səhədin necədir? Babat, görək irəliyirik də yavaş yavaş, irəliyəyiş var. Dostlar, o gün mən keçən dəfə də bir təxminən bir həftə bundan əvvəl Xəyyəm kişi ilə birgə bizə kömək olan insanların adlarını çəkdim. Düzdür, çoxları mənə zəhvırdı, öz etirazını bildirdilər ki, bəs bizim adımızı niyə çəkdi, Eşəm? Biz onu göndərməmişik ki, bizim adımız hallansın. Mən bərbaşdan o insanlardan çoxulu-çoxulu üzr istəyirəm ki, mən o işi gördüm. İnşallah bizə dəstək olan insanlar çoxdur. Bax, o kitabda bizə haradasa 70-ə yaxın insanın adı var. Mən o insanların xahişini nəzərə alaraq onların adını bugün çəkmirəm. Yəni, həqiqətən də xəyəm bir şey. Hamısı, bax, and olsun Allaha, hamısı mənə göndərəm, bizə pul göndərəm insanlar. Hamısı, bax, dönə-dönə tapşırıb ki, bax, heç bir halda bizim adımız çəkilməsin. Heç o kitaba yazılmağını belə istəmirlər. Mən sadəcə o kitabda bir xeyrxah kitab adı olduğu üçün istəyirəm ki, o kitabda o insanların adı qalsın. Mən də həmən insanların xahişini hörmətlə yanaşaraq, onların adını çəkmirəm. Sağ olsunlar. Allah Taala hər şeyi bilir. Hər şeyi bilən Allahdır. O insanlar da ürəyindən gələr o istək, o məhəbbət ki, Xəyyəm kişiyə dəstəyən olur. Deməli, dostlar, mən keçən çıxışımızda, Xəyyəmdən bir gəl çıxışımızda qeyd etmişdim ki, bizim kəndimizdə bir 13 yaşında balaca qaqamız, dostumuz öz yesevetinin pulunu, yəni 35 manat pulun gətirib mənə vermək istəyirdi ki, bəs Eşən əmi xahiş edirəm mənim bu 35 manat pulumu Xəyyəm əminin evinin tikintisinə sərf eləyəsən. Mən yəni yesibeti sonra alaram, problem yoxdur. Bax o gözəl balamız, gül balamız, bax bu Amil qadamızdır. Bizim sənətkar, yalçın sənətkarımız var bizim kəndimizdə. Xeyrxalq insanlardan biridir. Operatordur. Bəli, yəni Kərimovlardır, hamı tanıyır, bütün Azərbaycanda hamı tanıyır bu nəsili. Gözəl qardaşlardır, hamısına həmişə mən hörmət saxlamışam. Hamısı da elə bir xeyrxalq qardaşlardır. Yəni istər bax, kəndimizin xeyri olsun, istər şəri olsun, həmişə aktiv iştirak edən qardaşlardır. Və bu Yalçın qaqamızın oğlu Amil qaqam, kəndin içində, çayxananın yanında həmişə. Və mən sana deməmişdim, heç kimə deməmişdim. Niyə demirdin? Hə, heç kimə deməmişdim. Bax, bu... Hayırlı, bu nə qurban olum? Bax, bu qəhrəmanımız... Ben olmanı deymişsən. Sən elə heç kimə demədim, demək də istəmirdim. Öz də hər gündə bir 3-4 dəfə gəl baş çəkirdim. Bax, bu 35 manat öz vəsibətinin pulunu Xəyyəm kişinin evinin tikintisinə göndərmək istəyən, bax, bu balaca qaqamız, bu Amil qaqamız. Bax, buna burdan təşəkkürmə bildirəm. Bunu da ona görə çəkdim ki, bax, ekrana. Bax, bizim bu gözəl balanın hamısı anısın. Bax, bizim indidən bu insanın 13 yaşı var. 13 yaşın var, devam et. 13 yaşında indidən öz dəstəyini göstərir öz kəndçilərinə, öz nətə deyim, vətəndaşlarına. Bax, bunun gələcəyinə mən qurban olum. Bunun gözəl gələcəyi var. İnşallah. Amil balamızın, Amil qaqamızın, qardaşım oğlu, Yalçın qardaşımızın oğlunun toyunda inşallah. Bax, hamı gələr, iştirak edir. Bax, sən də inşallah Xəyyəm kişinin evinin görümündə qəşər ritm oynayır. Super ritm oynayır. Bir yaxşı ritm oynayarsan, əvəzin çıxarsın, 35 manatında qalsın özünə, inşallah üstün cəmləsin. Elə bir ki, vermişsin, qurban. Elə bir ki, amil, vermişsin. Bax, Allah haqqı 35 yıxı, elə bir 3500 manat yıxı. Bax, o pulu da saxlı özündə, bax, o gündən maa, o gün Xəyyəm ki, bax, and olsun Allaha, bax, o söhbəti eşləndən sonra maa neçə nəfər Rusiyadan zəng edib ki, eşən, xahiş edirəm o uşağı, gözəl balamızı bir görək, o kimliyi onun qadasını alın. Bax, amil. Qaqa, Allah haqqı sənə neçə nəfər dostlarımız zəng edir ki, bax, Amir qaqamıza istəyir pul göndərək yesivət alsın, istəyir burdan yesivət alaq göndərək.
Onlara nə demək istəyirsən? Bax, salamını çatdı. Amma iki. Sağ olsunlar. Görürsən, sənin bir dənə jestin hamıya ləzzət elədi, hamının xoşuna gəldi. Çox sağ ol, amma qadam, çox sağ ol, qadam. Həyəm kişinin hamı çox istəyir, dostlar. Vallahi buna qurban olum. Ənə axmaq adamsan, bunu mənə istəyirsən, ne deyəmsən? Yox, heç. Bir nəfər böyük, demir, heç olmasa bir çətdən edin, denən amir edin. Heç bunun bir dəqiqə atası bilmir bu işi, mən bax çəkdiyimi. Mən etiraz eləyəcək, eləməyəcək, eləmirəm. Yəni, mən buna ərkinəm də, yalçın, bəri başına bax, səndən üzr istəyirəm ki, bax, sənin oğlunu ekran qarşısına sənmişəm. Yox, deməz. Bəri başına səndən üzr istəyirəm, qaqa. Yalçın, bilirsən ki, bizim qardaşımızdır, bu da bizim bir qardaşımızın balasıdır. Mən elə özümə böyük, nə bilim, fəxrlə bildim ki, qaqamızı göstərə, dostlarımızın xayişi ilə bunu çəkmişəm. And olsun Allah'a xeyim ki, bax, o sözü eşitəndən neçə nəfər zəng vurur ki, o, gözəl oğlanı istəyirik görək, biz də görək. Bax, buyurun, həmən o gözəl oğlan, bax, budur, Amir qaqamızdır. Çox sağ olun, dostlar. Hamınıza minnətdarlığımı bildirirəm. Xəyyəm kişiyə dəstəyinizi əsir gəlməyin. Xəyyəm kişini gəlin tezliklə yeni evinə təhvil verək. Xəyyəm kişi yeni evində, gözəl istirahətlər, gözəl həyat yaşasın. Təşəkkürümü bildirirəm hamınıza.